Salam qızlar, yaxşıyam, siz necəsiz? Bir şey almışam bugün. Bugün almamışam, əslində Moskvadan alıb gətirmişəm. Funçorca, makaron növüdür. Yəqin ki, çox xanım prob edib. Mən sadəcə iki dəfə də prob edəcəm. Bir də qara diyetik makaron almışam. Əslində bu spagetti ilə də eləyə bilərsiniz, indi elədiyimi. Mən keçən dəfə spagetti ilə bişirmişdim. Toku belirli. Keçen dəfə spagetti ilə pişirmişdim. Ay Allah, o qədər təsadüfi alındı, amma o qədər gözəl alındı. Amma bu dəfə qara baxdım ki, mamam gedəyəm, mən indi evdəyəm. Burada baxdım, verməşil yoxdur. Mən də artıq onu puncorda edəcəm. Həm də bunu denəmiş olacağım. Bunu krevetka ilə də eləyirlər. Bu saç rəngi sənə yaraşır, bəyəndim. Can çox sağ olun, təşəkkür edirəm. Bezdim dahi rəngli saçlardan. Hə, indi mən də onun əvəzinə funçoza ilə adi qara diyetik makaronu qarışdıracağım. Qoyaq makaronumuz qaynasın. Bizə lazım olacaq qiymə. Qiymə. Tərəvəzlər, qəşəng. Süt qurusu, olmazsa olmazımdır. Mayonez. Belə. Mən qiymə yerinə qəvəcin eləyəcəm. Çünki qəvəcin dadını daha çox sevirəm. Və toyuq ət də qoydum qaynasın ki, dəyişik olsun da dadı. İndi qoydum makaronu biraz qaynasın. Çünki 6-cı yüz üçün 10 dəqiqə dəmləyinə kifayətdir. Hə, siz nə inirsiniz? Danışın. Deyirsiniz ki, yemək bişirəndə canlı aç. Mən də mamam gedəyəm. Biz Azərbaycandayım hal-hazırda. Evdə də mamı mənə qoymur yemək pişirib. Özü pişirir. Ona görə çox mətbaxa girmirəm. Amma bugün artıq mətbaxa girməliyəm. Çünki mamam gün evdə yoxdur və mən acam. Aysel Xələfova, necəsən? Buradasan ya Moskvada? Aysel, yaxşıyam bacı qurban. Sən necəsən? Buradayam, Rem. Buradayam. 3 gün gəlmişəm. Mingəçevirdəyəm. Yox, Bakıdayam. Mingəçevirdə deyiləm. Onu qədər pomidorumu yiyim, doğruyum. Bizlə danışa-danışa işlərimi görüm. Yaxşı ol, Aysəliyəm. Sən necə sən, nə var, nə yox, aralar desəm. Salam, salam. Ruslan, İsmail. Hə. Bu şunur məni üzə əsəbləşdirir. Göz ərət qaytaqmışım telefon. Bu yemək adamı kökəldər, fil edər. Arada bir olar da. Aman, diyetlər də day axırımıza çıx deyə. 5 günlük dünyadır, sən Allah. Bezdi də, on yemə, bu yemə. Qaç edim şunu. Onu desəm, yaxşı qoymamışam. Bu mən telefonu storiesinə qoyam. Rahat danışaq sizdən. İşıq yaxşı düşmür adam. Məncə, belə yaxşıdan. Belə daha yaxşıdır məncə. Biraz da uzağa qoyaq ki, tam düşəyəm. Belə daha yaxşıdır. Üzüm şiş görsəniz, hə. Çünki üzümə dünən iynə vurdurmuşam. Birincisi, kipri yoxdur gözümdə. Kipridən çıxartdırmışam. İkincisi, bəlkə dünən üzümə Səma xanım lipolitik vurdurub. Lipolitik də şeydir də, bu buxaq nayihəsini arıqlatmaq üçündür. Hə, lipolitik vurmuşuq. O da üzü 2-3 gün şiş olur. Bu, buralarım çox ağrıyır. Ona görə də. Belə normalsız, bəli. Mən kök deyiləm ki, sadəcə efirdə falan çox kök düşürəm, ona görə özümə şək gəlmişəm. Əl-altı kök deyil. Evdar xanım başqadır yazıblar. Aysel, sən ya. Aysel, neyiniyəm? Sevirəm mən kuxnanı. Məncə çox qadın kuxnanı sevirəm. Məncə çox qadın kuxnanı sevirəm, nə bilim. Mən sevirəm.
Добрый вечер, Айгül. Добрый вечер. Ne pişirirsiniz? İndi koşuldum. Ben bugün bir makaron növü almışam. Funchoza. Əsasən bu Yapon yeməyidir. Yəni Yapon makaronudur. Asiya tərəfdə belə. Ay can səma. Sağ olun, canlıdaydım, yığdım. Hadi. Götürmüşəm, maşındadır. Hə, MK'da aşkım, bu gün mütləq görüşüb verəcəm sənə, narahat olma. Tamam aşkım. Tamam ürəyim. Tamam aşkım, məndə də narahat olma. Tamam, tamam, tamam. Kök adamın qarını olur, bir şey olur. Yəni mən kök deyiləm. Sadəcə olaraq arıqlamaq istəyirəm. Daha da arıqlamaq istəyirəm. Yeməyin adı bunu bişirəcəyik, amma krebetka nə yox, toyuqla. İçinə tərəvəzlər qatacağıq. Qəşəng acılar qatacağıq. Mayonez lazımdır bizə. İndi bişirdikcə görəcəksiniz. Hal-hazırda qoymuşam dietik spagetti də olar. Bu funçoza yoxdur, spagetti ilə də eləyə bilərsiniz. Qiymələndə spagetin qəşən qaynadırsınız. Bir damcı sulu götürürsünüz də, bir balaca, 1 2 3 4 damcı sulu. Süzəndə elə bir damcı sulu saxlayırsınız. Sonra qəşəcənə bir dənə tava götürürsünüz, böyük biraz. Tavada qəşən pomidoru qızardırsınız. Üstünə acı şey qata bilərsiniz. 2 diş sarımsaq, acı bibər, acı ama. Sonra markov qata bilərsiniz, tiorkadan keçirdib. Sonra soslar qata bilərsiniz. Mən quru şüyüt mütləq qatıram, çünki onun dadını çox sevirəm. Sonra nə? Qiymə, qiymə də dabit edirsiniz ora. Sonra makaronunuzu qatırsınız onun içinə. Biraz üstünə mayonez dökürsünüz. İndi qəşəng olur. Krevetka ilə də eləyə bilərsiniz, toyuqla da eləyə bilərsiniz, ətlə də eləyə bilərsiniz. Yəni, mən keçə dəfə qiymə ilə eləmişdim. İndi qavayacına ilə toyuqla eləyəcəm. Əsə, bunu doğradıq, pomidorumuz hazır. Liposakşın sentyabrda girəcəm. Liposakşın haqqını düşünürəm, amma sentyabrdan inşallah girəcəm. Faiz olsun qoyun sonra. Qoy qaynasın ətimizdən. Sonra ona nə də bəbət edəcək? Onu oşa pişirə-pişirə görəcək. Hərdən oxu. İyi, oxumaq istəmirəm. Canlına tut, yaxşı tutacağım. Sən deməyə valla, sənin pişirdiyin yemək necə olacaq? Mən pişirdiyim yeməyə hər kəs sevə-sevə yiyir, özüm də daxil olmaqla. Mən pişirdiyim yeməyə gətirib sənə verəndə yemərsən. Azərbaycandayım bəli, hal-hazırda Azərbaycandayım. Makaron demək ki, ağzını qapatmaq lazım deyilmiş. Çünki dəqiqədə daşır. Hə. Bizə lazım olacaq mayonez. Mayonez. Bir də lazım olacaq belə sup üçün olan ədvalar. Mən sevirəm. Ağız dadımızdan asılıdır. Bir də mütləq. Bunu ölürəm. Olmazsa olmazım. Quru şüyüd. Sonra sarımsağımız gözü var. Qapını açım gəlin. Değilmiş. Ay Allah, kuramdan neçə ayda çıxmışam Moskvadayım deyə bilmirəm, inanırsınız. Evdə mamam nəyi hara qoyub, siz inanırsınız. Heç nəyim yerində tapmıram. Mamam bütün hər şeyi dəyişib.
İstedən necə geyinib silahsini? Əslində mən evdəmişə şortik geyinirəm. İndi papam da buradadır deyə. Papamın yanında biz heç vaxt şortik geyinməmişik. Ona görə geyinə bilmirəm. Kalitə nə işləyir ona görə? Və heç nə evdə. Rəfail coşqunda kimi yerirəm. Mama, bizdə sarımsaq yoxdur. Haradadır? Ədəbiyyatlar. Hə. Hə, hepsi gördüm. Hə. Yaxşı, tamam. Hə, evdəyim mən. Oldu. Evdəyim, nə lazımdır? Hə, oldu, sağ ol. Siz də eləsiniz qızlar. Evdə heç nə tapmırsınız. Mamalar hara gizlədirsə tapmaq olmur. Bu boyda cəmatin qəbərini geyinir, pəpəsin qəbərini geyinmir. Özüm bilərəm. Mən harda şortik geyinmişəm? Canlılarda, Moskvada, ərimin yanında geyinmişəm. Sizə nə onlar? Gizlədirəm. Bu bir. İkincisi, bəli, biz papamızın yanında şortik geyinmirik. Amma çox istəyərdim geyinək. Çox istəyərdim uşaqlıqdan çox müasir böyük. Amma elə ailədə böyümədiyimiz üçün biz atamızın yanında şortik geyinməmişik. Yəni, bəlkə balaca bacım hərdən geyinir, məsələn, uzun. Mən heç geyinməmişəm. Geyindən sonra geyinə bilmirəm. Okey. Necə də gözəl mədəni danışdı. Çox sağ olun. Aqil, nə istəsən onu gey. Bayram nurlu kimi yiyirəm. Nə yiyirəm? Mən nə bax yedim, mən yazıq. Əri siz hərdən tapmışsınızsa, mən də oradan tapmışam. Salam, xanım Şəmkirə, salamlar. Laf gözəl geyinirsiniz. Əfsanə xanım, çox sağ olun. Öpürəm sizi, maç. Hə, sarımsaq. Koronanda sarımsağı niyə tutmurdum? Hələ bu müasir böyüm. Bəli, mən müasir böyüməmişəm. Sonra da müasirləşmişəm. Sizə bir söz deyim. Bu deyirlər, ha, təzə delta çıxıb. Nə bilir, bu necə istənməyəcəm. İtə qurda cavab verməyəcəm. İt qurd, özün çıxdı canımdan. Mən sizi çox sevirəm, mən də sizi çox sevirəm. Nara, bəli, biz beləyik. Hə. Deməli, qızlar, bu delta ştamptı nədir? O təzə xəstəlik çıxıb. Dür ki, o koronada fərqi odur ki, bunda şey olur, hə? Qızdırma olmuyor da bilir, ürək bulantısı olur. Mən desə Moskvada delta tutmuşdum, hə? Çünki, mən yuxudan dururdum, bir dənə ürək bulantı gəlirdi. İnan Allaha, bir saat belə arxasız da uzanırdım, gözümdə yaş gəldi ki, qaytarmayım da. Mən çox qaytarmaqdan qorxuram. Demək olar, bu yaşıma qədər bir dəfə, iki dəfə qaytaramam, yoxsa yox. O da uşaq vaxtı, bəlkə xatırlamıram, yəni. Hə, yəni, demək istəyirəm ki, mən deyəsən, çünki onun bütün əlamətləri məndə var idi. Uzaq olsun. Nədə tutmuşdum? Təkcə qızlar baxmır sənə. Biz də varıq. Hə, laf yaxşı. Burası yemək bişirdiyim üçün qızlar deyirəm. Hə. Deyirəm, nə qədər cındır qəbli insanlar var. Bilək, nə cəlb edir ki, özə? Bəli, aşk 85 düzdür siz. Burada anasının, bacısının adını çəkənlər. Üzvü çıxın sakitçə canımla, xayiş edirəm. Bakıdayım da hal-hazırda. Yazıblar dağıtıcı rüstanın içində nə var. Mən de sənim açmaç, əfsanəm. Gözəl xanım, neçə yaşın var? Aynən 8-ə ad günümdür. Deməyim yaşım. 29 olur, yaxşı deyirəm. Belə uşaqlar. Sarımsaqlarımızı da doğruyuruq. Pomidorumuzu doğradıq, düzdür. Sarımsaqlarımızı da doğruyuruq. Bilsəm, əlcə geyinərdim. Hə. Elay, mamam, papamla düşüb... Elay, mamam, papamla düşüb həyətə. Oynamağa. Gəzməyə. Nənəsi, babası düşürdü bu onu gəzməyə. Elayın gəzməyə baxdardı indi. Bir də gecə düşür. Elay da barmağına fırlayıb bizi, doluyub. Hə, qızlar, sarımsaqlarımızı doğruyuq. Atırıb pomidorun üstünə, çünki bunlar qızardacaq.
İsteyen Markov da eləyə bilər. Mən prosto tez yola verdi eləmək istəyirəm deyə. Markov isə qatmayacağım. Törka falan axot yoxdur da, yəni ona. Hə. Belə. Suallar verin, danışaq. Nə həyat gecanınıza qoşula bil. Nə həyat gecanı o qədər səmimisiz, necə varsınız? Elə bəziləri kimi ki, xan can öpürəm. Yəni çox sağ olun. Çox sağ olun. Bəli. Sağ ol, ay, canlı deydim. Sən necəsən? Yo, yo, canlıdayam, problem deyil. Sağ ol, can, çox sağ ol. Necəsən, nə var, nə yox? Yaxşı, ay, tatlı, yaxşı. Bir xəbər zədi yoxdur. Yazdım mən dediyimi. Hə, aha. Kim? Yo, tanımıram. Tanımıram. Sportage. Hardan tan? O mən tanıya bilirim, mən onu tanımıram. Mənim padruqam, əfsanədir padruqam yoxdur mən. Bilmirəm, kontakt olaraq at baxaram. Yo, bilmirəm. Ola bilər, bəlkə salonda işləyir, klient olaraq getmişəm yanına, bəlkə nəyinsə reklam eləmişəm. Amma mənim padruqam, yürəm, mənim əfsanətli padruqam yoxdur. Bildim, hə. Də on dedə, əfsanədir o. Hə, elə hə, onu tanıram əlbəttə, hə. Yaxşı, şükür. Haydi. Hə. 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 Aha. Hı. Hı. Bildim. Bildim, bildim. Hə. Hə. Hı. Sən narahat olma, mən qocalındayım indi, canlını bağlayanda danışacağım səninlə, yığacağım səni. Yaxşı. Can, öpürəm, narahat olma, oldu. Yox da, yox, iş görürəm, canlını bağlayım deyəcəm. Oldu, adam, öpürəm. Hə, oldu, oldu. Ələlik, sağ ol, sağ ol, can. Sən də özünə yaxşı bəl. Hə, başlayın. Ha. Bilirsiniz, çox qəribə bir şeylər olur. Hərdən qızlar deyirlər ki, filan kəs mənim padruqamdır, filan kəs mənim padruqamdır. Məsələn, mən deyirlər. Tanımıram ya, bir dəfə ardısa salam vermişəm. Və yaxud oğlanlar deyil mənim dostumda ayıqı. Yığırlar. Deyirəm, vallaha tanımıram da mən yəni. Belə şeylər niyə edirsiniz? Özdə üzümə dururlar ya, yox, padruqamdırım, mənim padruqam var. Hə, sarımsaqlarımı da doğradım. Uşaqlar, siz nə bişirmişsiniz? Bir də acından ölürəm. Bizə nə olub? Saçlarının rəngi çox yaraşıb, kuklamam. Həqiqə bəyəndi saçlarımı. Hə, hələm indi formasızdır da. Gəncəyə çox salamlarım. Vaxtı keçdi, makaron yazıblar. Yox, funçiyaladı nədir? Onu açmamışam hələ. Qara makarondur bu. Diyetikdir. Yox, hələ vaxtı keçməyibdir. Amma qoy, fünçü olsadı, nədir, bunu da açaq. Qatacaq bunları bir-birinə. O bölümün saçıma gəlsə. Prosto, mən bunu krivetkərdən eləmək istərdim. Prosto, bizdəkilər evdə krivet qazet yemir də. Dəniz məhsullarından daha qeşəng olar bu. Hə.
Gelin karpuz yiyin. Canmış olsun size. Karpuz. Bizde de var halacılıkta. Pişirirsiniz tort. Tort. Herden nastırlama düşündü pişirebilirim. Ama akır bakar akut yoktu. Şimdi yat yemirəm diye. Efsane. Ben ama fanatıyım İzmir'den can. Elay kimdi? Elay mənim itimdi kızımdı. Ağzından çıkarıp paçıdanın yoktu. Özüm yiyeceğim, özüm bilirim. Ne pişirirsiniz yine? Lobya pişirdim indi yazıblar. Bəh, bəh, təzə lobya yəqin ki. Hardan almışsınız makaronu? Ben bunu Moskva'dan alıp yapmışam. Ama burada da yəqin ki var da. Şeylerde, marketlerde. Ay, gığım çok güzelsiz. Çok sağ olun. Geçtirin de onu. Buyurun. Funçozu. Böyle bir şey. Makaron yerine bakın oradadır. İli bu sausa diyenler olur ya orada. Elay hayatta da ha. Yox, heç bir bədəmdə yoxdur. Qıza buranın yeməyinə yoxdur yazıblar. Esselamu aleykum kraliça. Kraliça özde. Sizin qaş və gözünüzü ötürü ölüləm. Bərdə tort siparişlər canı çox sağ olun. Rusiyada doldu. Hə, bütün marketlərdə var. Ailə qurmaq çətindirmi? Nişanlı nə? Nişanlı biri olarak sual verdim. Yo, niye ki sevip sizi başa düşen insan hayatınızda olandan sonra hiçbir şey çetin değil. Asıl o da sizi başa düşen insan olsun yalnızda. Tebrik ederim, teze ev almışsan. Yo, ben teze ev almamışam. Oradan düşürüyorum. Yok, ben teze ev almamışam. Benim evim var idi ben. Yaxşıyam, siz necəsiz? Aygün hanım, gözünüzde ne olup sizin problem var? Yok, ne olup ki gözüme? Var marketlerde ben görmüşüm ama bahada. Oradan da ben baha aldım. Ya makaron kıymetine göre bahada ha. Burada bilmiyorum hiç yedim. Size bir söz deyim. Ben hiç bu funçu olsaydı nerede bunu birinci defa probeliyorum da. Ben bunun için defa ayda spagettiler yoktu ne aziz. Ondan eləmişdim. Ay Allah, ne güzel. Prost indi bilmirəm. Demem onu spagetini hara koyup. Arvat bütün kuxunanı dəyişir. Valla bilmirəm. Qaynayır orada makaron. Mənim qardaşım xeyri yoxdur. Samirəni yandırmışdım. Bax, valla bilmədən olur. Saçını yıksam yaxşı olar. Mənim saçım tökülmür ki, qaynaqdır. Hə, qızlar, bax belə. Şəhərdə hansı tərəfdə yaşayırsınız? Evlisiniz? Pinçoza nədir? Ay, yuxarıdan da qayırsınız. Siz dizdə orada görmüşəm sizi. Bəli, kristal almışam. İki də qalar. Çok hoşum geldi hanımla. Çok sağ olun. Bilemişim. Kamil Muğani olsaydı ne olardı ki güya yazıp önümde? Yaxından necə gözəlsiniz. Çok sağ olun. Salam, mən İrandan sizə salamlıyorum. Arxan... Bütün tüktürlerimi yığacağım. Yığacağım tabi ki. Bu kazan daşırıyor. Mən əsəbləşirəm. Bu kazan niyə daşırıyor? Ağzını örtən kimi. Bilmirəm. Şəkiyə olmuşam Şəkidə, ama bu yaxınlarda xeyir planım yoxdur Şəkiyə. İnşallah toyca da olsa bəlkə. Gözəl ürəniniz var. Rəsi çox sağ olurum. Çox tatlısın canım benim. Enerji alıram danışmağından. Çox sağ olun. Anasız, sizi yox, uşağım yoxdur. İtim həyatdadır. İtim mamamı babamı düşürdüb gəzdirməyə.
Var gör nə səviyyəsiz insandı. Kamil müğənnim. Yazıb bunun qardaşı olsaydı, yazıq yanardı buna baxanda arxadan. Kamil müğənnim. Hər halda sən bacınla cinsi əlaqada olursan. Hər halda sən ananla cinsi əlaqada olursan. Ki bu sözləri yazmışsan. Hər halda qızını zorlayan atasan sən. Mən elə düşünürəm. Yazmışsan ki, qardaşın olsa arxadan baxıb nə bilim nə. Demək ki, sən öz bacıba arxadan baxıb nəsə düşünürsən. Uğraş. Hə, taxta qaşıq, okey. Xayiş edirəm, Kamil müğənni hamımız spamlayın və belə uğraşlardır uşağını zorlayanlardır. Mən də sizi öpürəm. Qazağa qona, qazaqda olmuşam. Orada bir dənə yol üstü restoran var idi, Gürcistan'a gəldi. Orada dişi pündüşka da yemişik. Necə arıqlayırsınız? Hiç arıqlayıram ki. Türkiyəyə salam olsun. Aygi xanım, geyimləriniz çox zövqlə seçirsiniz. Çox bəyənirəm. Çox sağ olun. Bağ evin yoxdur. Yo, yoxdur. Həyat evi de eviniz. Yo, bina evi de. Baş qoşma. Baş qoşma. Ayıbdır. Elə şeylər deməyin. Mənə ayıbdır. Onu yazdığını oxudu. Siz nə yazıb? Hə, ayıs, bəs, bəli. Onu düşünəndir. Bəli, bəli. Bəli. İnsanlar vəhşiləşib, düzdür. Təbii ki, mən düzgün cavab verdim. Əgər bir kişi mənə yazırsa ki, sənin qardaşın olsaydı, arxadan baxsaydın sənə belə-belə tövbə estağfurullah. Demək ki, o kişi öz bacısına baxıb nələrsə düşünür. Sənin kimi oğlanları edam eləmək lazımdır. Elə sənin kimi oğlanlardır, bax, kriminalda çıxır, öz bacısını zorluyur, öz övladını zorluyur. Sən kimlərdir də? Bəli, insanlar vəhşiləşib, düzdür, təsdiqləyirəm. Necə kristalda qalırsan, Aygül? Sizə bir söz deyim. Allah haqqı, buranı qədər çox sevirəm. Mən buranı çox sevirəm. Həm də ki, nə bilim, elə vaxt buradan almışam da. Hə, Ayhan, hə, elə bildim mənə deyirsən, təbii ki. Nə yazdığımı oxumursan, Tahirli Rafiz oxudum. Yararsız yox. Nigar yazıb kristalda görmüşəm sizə, olar, olar. Valla bu iş nömrəsi də bacım evdə yoxdur, telefon evdədir, gecə olduqda. Ha. Qoluna nə yazmışsan? Yemək pişirmə videosu da yükləyirəm. Nəsə, boş verin. Əsəbləşdim biraz, keçər gedərində. Tavamızı qoyduq, qızdım. Qəşəng ora biraz yağ alaq, yedik. Yağ, indi göstərəcəm sizə. Tavan yeri daldı. Yağımızı əlavə edirik. Onu bunu yenə qoyaq ki, tava burada. Bunu da qoyaq bura. Əmzərimizə dolaşmasın. Yağımız qızsın. Deməli, uşaqlar, pomidorla sarımsağı tökürəm bura, tavaya. İnsanları bacımca da zero dövdü yoktu. Salam, hə, bildim. Mən sizi yığaram da birazdan. Hə. Mən bu qızı bəyənirəm. Çox sağ olun. Deyə qədər saxlayıram. Qədər saxlamıram da. Nə bilmiyəm, ağzıma gələn kimi yaşayıram. Və istəyirəm, onu deyə qədər saxlasam da çəkib vermirəm. Deyə qədər saxlamasam da. Baxın, mən yaxından köp düşürəm.
Ama ben böyle Türk değilim yani. Ya artık karnım falan hiç de yoktu. Ben burada turistlerim var ama yakından, yakın kadınlarda çok kötü şuram da. O da ne yapar problem olmadan. Hey kızlar, pomidorumuzu geçen biraz kızardı. Sarımsağın bir yerden. Tabii ki giyme olsa giyme katacaktık. Şimdi ben bunu şeyle alıyorum. Kaviyacına bir de toyuğatta katacağım. Yani göstereceğim size. Ben de geçen böyle kızardırıyorum etimizle. Yani göstereceğim. İki de kalı ailemle kalırım. Bir yerde bunları kızardırır. Rahim Ahmadov, ara gitme fikriniz var mı? Hayır. Kök değilsiniz. Ay Gökhan, idman edirsiniz. Evveler elirdim, indelemrem ama gitmeliyim. Qənaətçil qızsan, maraqlı sualdır. Bilmirəm. Yəni, qazandığımın hamısını həmən xərcləyən insan deyiləm. Amma yəni, istədiyim şeylərə də çox körlük verən insan deyiləm. Yəni, hər şeyi yığım, onu eləməyim, bunu eləməyim. Elə insan da deyiləm. Qeymə çox pul verirəm, yəni çox qeymə alıram. Sonra sizə nə deyim? Geyimə çox pul. Tezdim əf. Qan qrupumu neynirsiniz? Bu nə sualdır? Biz qan qrupu neçədir? Mən yazdığımı oxuma. Trenajor yazmaq istəmişsin yəqin. Bağlıydı da, zallar işləyirdi ki. Qazan taxta qaşığı qarışdır yazıda. Bir de bir makaron düşdü. Baxın, qaradı diye çıxdım. İndi aldığım funçozadan biraz tökəcəm. Makaronun üstüne bir yerde qaynatacağım. Əslində bunu dəmə qoymaq lazımdır. Mən deyirəm, biraz suda qalsın. Yarısını qatdım, məncə kifayət eləyər. İçində çünki belə bütöv də onun. Qaynar suya qatdım onu. İndi bu 10 dəqiqə dəmdə qalacaq ki, bu özünə gəlsin. Qarışdırıram, süzəcəm sonra bunu. Gözləyin, sizə göstərirəm indi. Buxarı olacaq. Gördünüz. Bu da bunun sousu. Hazırlanır. Bu da tövq qaynadıram. Çünki qatacağım. Xırdalanda haradan geyinirsiniz? Xırdalandan geyim almamışam. Hep yalan diyorum. Geyim olarak geyim oradan almamışam. Ama geçen mağazalar var. Mamam geyip falan gedirlər yani. Mən gedib almamışam. Ya vaxtım olmadı ya bu arada yani. Başka cil gözmüyüm. Ha bunu kızardı. Xodunu verir biraz. Bunun xodu zərifdir deyəsəm. Buradaki kişiler niye böyle ahlaksız yazır? Çünkü evlerinde de öyle danışırlar ona göre. Analarınla, bacılarınla da öyle danışırlar. Ona göre. Başka səbəb yoktu mən bilə.
çok ödemde kalsın. Pomidor diri kalıp kabuğunu da soymam istiyorsan. Yok, ben hiç pomidorun kabuğunu soyamayacağım, Redkin. Yaxşıyam. Podium Park var, orada süper paltalar var size yakın. Ha, onlar Podium Park görmüşüm, yanına geçeceğim ama girmemişim. Onlar niye de yok ki? Maşallah burada her şey var, mağazalar, hastahanalar. Allah'ım. Eğer sevgiliniz varsa mehriban olun, yoxdursa kef edin. Sevgiliniz olsa siz çok kıskanacak, hayatı bezdirecek. Bezdirecek hayata. Şimdi götürürüm şuyu da almıştım, şuyu kurusu. Ondan götürürüm bunun üstüne. Bak bak, buna dat veren budur. Bəli, bezdirecek sevgiliniz olsa size. Şüydümüz de tökdü bura. Bu biraz geçen kızarsın. Çok güzel sos çıkar deyim size. Bu sos çok tatlı olur. Çünkü şüydü buna xüsusi dad verir. Bir de sosuna duz yerine malatindan olan Galina Blanca katacağım. Duz yerine. Bu çok yaşayan kitap verir. Ama bunu vuracaksınsa duzuna bakın. Çünkü bu duzda olur axı. Kuxnada o düzgün alaka. Onda Argentin çikim deyimlerini çekildi. Sonra gördüğüm zalda yer tutur. Geçirdim kuxnaya. O alaka yani. Ama deyəsən mən bunu özümə qədər eləmişəm. Makaronum azdı. Biraz da eləyim. Makaronu süzmək üçün görüm mama süzgəci hara qoyulur. Bilmirəm ki süzgəcim sardadır. Hətta ki heç bunu süzgəci hələ çox ehtiyac yoxdur. Bunu belə götürməliyik. Zaten bu biraz sulu olmalıdır da. Bir yerde pişecek o. Ona göre. Salam. Bura haradır? Rusya yok Bakı'da. Rusya değil. Suyu süzülsün. Gene su göstereyim. Şimdi göstereceğim. Şimdi var. Hoba. Uzun uzundu. Yaxşı pişmeli aslında. Aygün əlavə biznes oxuya bilmədim adını. Çok qəşəng tatlı olacaq deyirsiniz. Ama spagetiyle daha qəşəng olur. Mən bilmirəm, mamam spagetti bizdə olmamışa olmaz, amma mamam maraqot bilmirəm. Çünki arvad hər şeyin yerində yaşayıb, hər şeyin. Heç nəmi tapmıram, paltalarımı tapmıram. Mən siliblər, necə buradan. Makaron yeme şişme. Bu şey diyetik makarondu. Qara makarondu. Sırf buğdalımındandır. Qaradır yani. Çok da yiyen de değil amaç ama yani bir defa elədiğinde ürəyim istedi. Çok acımışam. Ah, acı olmadım her şey istiyor. İndi size göstereceğim.
Kurbun altını keselim. Oba. Karıştırın bunu. Bakın çözeler. Garam makarona ama spagettinin tabii ki bu spagettinin olmalıdır. Bu benim icadımdır. Sosunla geçen karıştırırsınız. Geçen. Görürsünüz. Rusta koyun, telefon grağa koyun. Tam güzeldim. Rahat rahat. Böyle anam, atam. Bir de Elay. İtim. Galarım böyle. Sonra buna ne alalım yedik? Mayonez, ketçup, sosuna. Aha. Demeli. Buna kodunu alaq. Çoxdur bunun kodu. Dabab etirəm, mən bunlar acı olduğu üçün bunlardan istifadə edirəm. Çünki bunların acılığı mən daha çox xoşuma gəlir. Yaxşı biz olsun. Bəli, arxa tərəfdə güzgü var evdə. Nə olur ki, güzgü olandı? Sizdə güzgü yoxdur. Çilim. Sonra nə qatırdıq? Mayonezimiz. Mayonez xüsusi buna sosdur. Bir göstereceğim hamısını. Səbirli olun. Baxın. Çoxu buna şey qatır. Nə bilim, soya sosu, nə bilim nə. Görürsünüz. Bunlar qəşəng-qəşəng qarışdıracağam. Amma üstünə biraz su tökəcəm bunun. Çünki belə qurudur. Əslində bu diyetik yemək deyil. Sadəcə makaron biraz. Hə, diyetik almışam. Yəni belə götürəndə burada diyetik heç nə yoxdur da. Yəni kalorili yeməkdir. Düz yazmışsınız amma. Yani ne yiyeyim, her gün o adam yürüyor, adam kimi yemek istiyor, ne yiyeyim. Geçen karıştırırız ki, hamısı birbirine keçsin. Duzuna bakacağım, duzuna bakacağım, sonra koyacağım, bu geçen demlenecek burada. Hamısı birbirine dadı çıkacak. Ağzımız olandı, çok açmayacağım. Qatıqla da yiyəcəm bunu, geçen, geçen. Əsas bu mayonezi xoxsun canına, çünki buna dad verən bu şüydlə mayonezdir də. Halal olsun sənə, maşallah. Yazıqlar. Mən başa düşmürəm, insan sevgisi olanda niyə onu daxilsiz şeylərə qıskansın ki? Ha, niyə? Kıskanma bir şey kıskanır. Sebebli bir şey insan kıskanır da. Allah'ım. Hem sonra bu duzuna bakmak lazım diye bunu. Hiç duza ihtiyacı yoktu. Geçen acıdım. Biz de acı katalım. Biraz da acı katalım. Olaf acı olsun. Tatlı olsun. Morşunu sıkıyoruz kutuyu. Düzgün yakısına koymuşam. Zalda çok yer tutur onu bile. Ahırda hazır olanda çek. Yaxşı. Şey uşaqlar.
Demək olar ki, hazırdır. Göstərim, dən qarışdırın. Gördünüz heç mən buna duz vurdum. Yox, bir damca makaron suyuna vurmuşdum. Çünki aviyadina da duzludur. Və ədva vurdum axı onun yerinə. Ədvalar da duzludur. Yəni, sırazı duzu zıplamayın üstünə. Siz buna markov saxta qata bilərsiniz. Mən əminəm ki, bundan sonra makaronu belə yiyəcəksiniz. Mən çox bəyənəcəksiniz. Mən buna əminəm. Bunun dadına baxan bir daha istəyəcəm. Amma yenə deyirəm, mən bunu dietik makaronu öyrəndim. Yəni, əslində bu spagetin olmalıdır. Yəni, tam format o da spagetin olmalıdır. Şo, yeməyimiz hazırdır. Gəlin göstərin. Gördünüz. Makarondur. Fınçozadır. Ətlərdir, pomidordur, mayonezdir, kopdur, mütləq ukrop buruna, belə, acıdır, bu qədərcik. Çox sevirəm bu yeməyi. Və indi də səni sevirəm, yiyəcəm. Şu ağzını bağlayım. Bir də buna göy soğan qata bilərsiz. Göy soğan, imnə göy soğan. Çox qəşəng dad verir ona. Xəşlə zoda dönməyib. Çox qəşəng bu belə olur. Nəyə xəşlə dönüm? Burada makaronu da kessən. Sənə yeməyi çatdırmaq olmaz sənə. Nəysə, öpürəm sizi. Bu da mənim yeməyim. Yəni, prob eləyin. Dadını görəndən sonra belə deməyəcəksiniz yəni. Əminəm ona. İndi tökdüklərimizi yığma zamanıdır. Xərşi tuzat deyil, hamısı dənə-dənə. Nə xərşil olub orada? Ay Allah, hər şeyə birimiz qoşursuz. Öpürəm sizi. Bay bay, üzrə yaxşı baxın. Allah hamıza ruzi bərəkət versin. Hər zaman bişirin, düşünün. Yeyin, yəni. Onsuz muz qoşanlar yenə muz qoşacaq da. Neyinə səndə fərqi yoxdur, yəni. Danışan insan danışır, yəni. Neyinə səndə. Danışacaq. Öpdüm sizi. İyrənc, ay tərbiyəsi. Adam bərəkətə iyrənc deməz.